Oh, çıkarttım. Çıkardan kim ver? Verdi. Ver, ver, ver bunu. Başlıyor. Sen Arzuman. Ver oklarsan, bak bak ver oklarsan. Çünkü kimseler verdi, ver. Bir de iki tarafa sönmeler. O vazip olan şeydi sönmeler. Olay mı? Bir lira. Mənim adım Rəsul Quliyevdir və 7 nömrəli məktəbdə oxuyuram. Mənim futbol müəllimim İntiqam müəllimdir. Mən futbolu bunun üçün sevirəm ki, yeşələndə futbolist olmaq istəyirəm. Mənim sevdiyim komanda Juventusdur. Xoşladığım oyuncu da Cristiano Ronaldo'dur. Mənim adım soyadım. Mən 19 nömrəli məktəbdə oxuyuram, 3-cü sinifim 4-də keçirəm. Mən biz bu günləri peşəyə ötürmələr, paslaşmaq, göynə paslaşmaqlarla çalışırdım. Bu günlərim, bu gün mən göynə vururam, mən yaxşı vururam. Məktəblər bizə fənd zədə öyrədir. Paslaşma üzərində öyrədir, udar öyrədir, stenka da öyrədir və s. Mənim 9 yaşım var, mən 5 ildir futbola gedirəm. Mən futbolu çox sevirəm. Futbolda çox yaxşı məşqlərimiz keçirik, yarışlara gedirik və yarışlarda uda-uda davam edirik. Mən gələcəkdə pikəçini müdafiəçi olmaq istəyirəm. Çünki komandama xeyir gətirmək istəyirəm. Məşqlər çox əyləncəli keçir. Yəni, mən öz yaşlarımla oynamıram. Özümdən 4-5 yaş yekələrlə oynayıram. Ona görə də öz yaşlarımda daha çox güclü oynayıram. Müxtəlif çönmələr var, ver görüm. Ha bu, ikisinin arasından çıxmaq, bu heç. Bir, ustalı, ver əl, ver, birini gizlətdi, bax. Çönümlə çönüb getməkdir, ki. Gəlsədə, sinlə də çönə bilərsən, üç. Bu elə bir adamdır, bu adamdır, bundan çönmək lazımdır. Durdun, getdi. Son ne yapayım ya o birisi? Dedi. Lan bir. Gittin. Məşqlərimiz intensivdir. Bütün uşaqlar demək olar ki, məşqə gəlir hər gün. Biz Azərbaycan çempionatına hazırlaşırıq. Çempionatda birinci yerə çıxmışdıq region üzrə. İnşallah region çıxmışdıq, lakin koronavirus olduğuna görə çıxa bilmədik. İndi isə hazırlıq edir məşqlərdə.
İnşallah yenə çempionatda birinci yeri çıxarıq regionda da. İnşallah Azərbaycan çempionu olar. Yarım müdafiəçi oynayıram. 8 ildir futbola gəlirəm. Müəllimlərim çox sağ olsun ki, üzərimdə işləyirlər. Yəni inşallah ki davamiyyətində yəni uzun yəni Premier Liqada zadda yəni futbolçu olmağı arzulayıram. Ay sağ ol Niza. Maladesin. Bir dakika. Həftəlik plan tuturuq. Məsəl üçün bir həftə ərzində uşaqlarla sırf məsəl üçün ən çox məşqlərdə texnikaya üstünlük veririk. Adətən belə deyim də uşaqlar aşağı yaş qrupunda uşaqlara məsəl üçün 12, 13, 14 yaşa kimi uşaqlara topla, texnika ilə topla davranışı artırmalar, texnikalarını artırmaq üçün üstünlük vermək lazımdır. Çünki onlarda əzələ lifləri inkişaf eləmədiyi üçün onlara daha çox atletikanı üstünlük vermirik. Amma fiziki cəhətdən də, atletik cəhətdən də uşaqlarla məşğul olduq, sürətlərin artırılması üçün. Çünki gələcəkdə onlar futbol oynayanda, böyük futbolda sürət və atletika bu dəqiqə ən çox önəm daşıyan bir şeydir. Məşqləri də çalışdığımız qədər planlaşdırırıq ki, məsəl üçün həftə ərzində, məsəl üçün 3 gün məşqimiz olacaq, 3 dəfə məşqimiz olacaq, hansı məşqləri verək, hansı ardıcıllığa fikir veririk. Çalışdığımız qədər də uşaqlarda, perspektivli uşaqları daha çox onlara nəzarət edirik ki, onlar daha çox artırıb, daha çox irəli gedə bilsin ki, gələcəkdə də Azərbaycan futboluna xeyir versinlər, geçsinlər, milli komandamızda oynasınlar və Azərbaycan futbolunu layiqincə təmsil eləsinlər. Ortada kal burada, farklı çıkma kralı. Ne sana ne sola gelme. Bu canları çıksın kraydaşlar gelsin. Pası verende pırtın. Hadi al. Yakın, al böyle. Tamam. Vereceği yavrum. Vereceği. Dursan, oradan qaçan oyuncu nə tər çatacaqsa? Neçə saniyə çatar? 2 saniyə çatar, elə? Bax, burada dursan, neçə saniyə çatar? 4 saniyə. Nə qədər vaxtın olur sən? 2 saniyə çatmasa artıq vaxtın varmı fikirləşməyə? Gəlib durursunuz burada, buradan da verən kimi sıra zəyəni oturdu. Dur burada, o pası versin. İndi burada verəndə fikirləşməyə vaxtın olacaq, həm də qıraqdaşlarını çatmağa. Biraz geniş, yine deyirəm, kartta ne kadar geniş dursan o kadar rahat oluyorsan. Bak, görürsen, baba kraydaşlar, arkadaşlar, Vaqif, mən bu, üçbüz uzaqlanır. Vaqif, o, o, üçbüz uzaqlanır. Qaçaq, ver, ver. Keçdik. Çalışırız ki, uşaqlara ən azından futbol oynamağa gedək. 1-1, 2-2, 2-1, 2-2, 3-2, 3-3 belə bir məşqlərlə uşağa futbol oynamağa gedməyə çalışırıq. Bağı bağlı. Tamam.
Hücumsu burada gözlüyor. 3 tane hücumsu, 3 kasaneden artık eləmir. 2 nəfər müdafiəsi. Sancar Usan. Usan gəlir. Yaşılır sağlar. 3 tane hücumsu xəttdən keçə bilməzsiz. 3 tane hücumsu. Bir del fazla. 3-2 gedirik. Gedir 2 kasana. Kutlarını getirin ha. Perspektif gördüyüm Vaqifdir. 2012-ci ildir. Yani özündən 3 yaş, 4 yaş keçmiş uşaqlarla yaxşı deyim də, yani meydançada baş çıxarır, oynaya bilir. Yani sıxılmır, duruxuf qalmır bir yerdə. Yani rahat oynayır. Sonra yine 2008'lerden de var mesela için Ruslan var, Tunar var, onlar da yani onlarda da perspektif var. İsteseler o böyle diyeyim de uşağın bir 15-16 yaş trampolin vakti var da. Gəlib o mesela için o trampolini keçə bilsə futbolçu olmaq faizi çoxdur da. Yani onlar hakikaten yani Premier Liga seviyesinde oynayabilirler. 2007-ci il uşaqlardan da var Zeynalabdin var, məsəl üçün Nicat var, Arzuman var. Onlar da yani neçə ildir bizim yanımızdadılar. Uşaq vaxtından gəldilər. Yani onlar da həmişə məsəl üçün Zborniya da gedibdilər. Toplanış olanda millinin. Bizim məşqlərimiz çox əla keçir. Biz gələcək sezona hazırlaşırıq. İnşallah hədəfimiz birinci yerdir. Bizim çox yaxşı komandamız var. Hər il lazım qədər can qoyub müvafiq yerlərə çıxmağa can atırıq. Gel ay yahya ne kimiz kadar? Bir ildən çoxdur, 2 ilə yaxındır ki futbolsuzdur, çempionat dayanır. Ümid edirik, arzu edirik ki gələn ildən çempionata başlayaq. Ümumi götürəndə nəticə haqqında doğrusu fikirləşmirik. Hər yaş qrupu olur olsun. Ən önəmlisi odur ki, gələcəkdə inşallah kəpəzimizə Premier Liga komandalarına, seçmə Azərbaycanına layiqincə uşaqlar yetirək. Amma sırf deyə bilmərəm ki, bu il U11'imiz güclü olacaq, U12 zayıf olacaq, yox. Ola bilər U10, məsəl üçün zayıf olar, amma U10'dan bir uşaq Premier Liga'da oynayar. Və ya U13, hamısı güclü oynar, heç biri futbolçu olmaz. Əsas məqsədimiz Azərbaycan futboluna nəsə bir oyuncu kəşf etməkdir. Yeni sezondan Afan çempionatı başlayar və biz də bu çempionatda çalışdığımız qədər maksimum sayda komanda ilə iştirak edirik. U9-dan U14-ə kimi yaş qruplarında komandalarımız olur. Pandemiyadan öncə 5 yaş qrupunda 5-i də komandamızın play-off-a çıxmışdı. Ancaq o bildiyiniz kimi
yarı sezondan sonra pandemiya düşdü, dayandı. Yəni nəticəmiz bilə bilmədik də, yəni gedib hara çıxa bilərik. Amma bu il inşallah düzdür, pandemiya biraz çətinlik yaradıbdı. Uşaqlar biraz futbolsuz qalıbdı. Biraz idmansız qalanda istər istəməz o idmançıya da təsir eləyir, futbolçuya da təsir eləyir. Yeah.